Küren, Küren! Ne olup sana? Allah Küren! Sakin ol! Sakin ol! Ah bile! Bile! Benim Kürenim! Sakin ol! Ah bile! Bəs Kərim anı? Hanı Kərim? Niye dinmirsin? Kerim hanı? Ne olu bakı? Ne baş verip? Kerim. Ay Allah. Özün kömeği ol.
Her yanı axtardıq, amma heç yerdə tapa bilmədik. Bəlkə Kərimi ermənilərə sır götürür. Elə zamandır ki, nə desən olar. Amma dəqiqləşdirmək lazım. Dəqiqləşdirər, qeybi yox. Biz də fil qulağında yatmırıq. Borclu qalmarıq. Axşamınız xeyir, Məryəm xala. Niyə gəlmisən? Getməyə başqa yerim yoxdur. Heç bilmirəm nə eləyim. Mən hər şeyi başa düşürüm, amma sizdən xahiş eləyirəm. Bu nə deyilə? Heç nə, xırda xuruş, toyuq, 3-4 dənə yumurta, bir də... Mənə lazım deyil. Elə eləmə səni, qulğum. Sən indi təksən, apar uşaqlarına. Eşitdin? Yaxşı, yaxşı, xətrinə deyməsin, gedəndə apararam. Otur. Sən yaxşı bilirsən ki, mən heç kimi qəbul eləmirəm. Bilirəm. Amma heç kim mənə Kərimlə bir xəbər demir. Kərim hardadır? Ona nə olub? Sağdır ya? Ya ölüb? Mən ancaq siz kömək eləyə bilərsiniz. Ümidim yalnız sizədir. Mən sənə heç nə ilə kömək eləyə bilmərəm. Əgər öz ailəmi, oğlumu, ərimi qoruya bilmədimsə, daş, daş düşəydi o günə ki, maşın almağa razılıq verdim. Axırıncı səfərdən saxlaya bilmədim onları. Elə bil mənim özümü bağlamışdılar. İşin bu cürə qutaracağını görə bilmədim. Sənə necə kömək eləyim? Heç bilmirəm uşaqlara nə deyim. Onların üzünə baxa bilmirəm. Gözlərində bircə sual var, atamız hardadır, o nə vaxt qayıdacaq? Yalvarıram sizə, yalvarıram sizə. Kömək eləyin mənə. Yaxşı. İşığı söndür. Yaxın gəl. Üzüyü ver.
olsa yaralıdır, başı sarıqlı. Haradasa bağlı yerdədir. Mən burada səni, uşaqları görürəm. Sizin fikrinizi çəkir. O çox həyəcanlıdır. O sənə nəsə demək istəyir. İçəri iki nəfər girir. Bilmirəm kimlərdir. Aydın görünmür. Elə bir uzaqlaşırlar. Nəsə çox dumanlıdır. Üzlərini görə bilmədim. Vəssalam. Yoruldum. Əvvəlki gücüm qalmayıb. Daha nə üzümə baxırsan? Götür üzüyünü, get. Sağ ol, heç bilmirəm xəcalətindən necə çıxım. Heç bir şey lazım deyil. Özündən müğayət ol. Əsas odur ki, ərin sağdır. Qalan hər şey Allahın əlindədir. Sənə qurban olum, mənə ümid verdin. Götür onu, götür. Sağ ol. Kes görüm, çok faydalı. Get görüm. Hele kaçmaksın. Bu hele ki Kerim sağ salamat kaysın. De. Kimdi? Bunu uşaqlar girov götürüblər. Hələlik burada qalmağa məsləhət. Deyirəm, bəlkə Kərimlə dəyişdik. Burada salamat yeri yox. Nəyimə lazımdır bu erməni? Mənə Kərim lazımdır, Kərim. Uşaqlarımın atası. Da bu əclaf yox. Hanı Kərim? Kərimi tapın. Tapacaq, bacı. Arxayın ol. Murdar! Alçaq! İndi səni quduz it kimi gəbərdəcəm. Sənin kimlərin ucubatından günahsız adamlar əzab çəkir. Yox, ayarmad, atma qurban ol, ayarmad, atma qurban ol. Balalarımın canı ki, mən günahkar deyiləm. Qurban ol, özünü günaha batırma lazım deyil. Mən adım ürkəndiyəm, qurban olum. Öldürmə məni, öldürmə, yazıqam. Çıxır məni, balalarının başına. Kərimi qaytarmaq üçün bu sağ qalmalıdır. Başqa çarəmiz yox idi. Ona görə tutub gətirmişik. Ancaq dəyişdirə bilərik. Thank you.
Sargını da içtim. Derman da getirmişim. Akşam iki tane vermek lazımdı. Koyuram pencereye. Ben özüm herden gelip değeceğim. Nezaretsiz koymaram. Kaçmasıydı, ona göre ayağından vurdum. Başka ilacımız yok. Sen narahat olma. Bu ayakla hara gidecek ki? Ah.
Yakın gel. Ver bana. Çarşamba günündə çeşmə başında çarşamba günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü attım müjde attım müjgan oxun keçdi sinəmdən çad qəmzələri canıma düşdü buralarda gezmeyin. Başınıza yer geldi. Başını buladı. Yaxşı gedin. Gözümden güldü. Gülendə qadası canıma düşdü. Thank you.
Sağ ol Arkan'ım. Sen benim hayatımı hilas eledin, Faruk. Senin yok. Ermin hayatımı hilas edirim. Bir iki güne kaydacak kızım. O nene gelince depreciydi abi. Getirecek kızım, getirecek, elbette getirecek. Biz onları geri kaytardık. Arzuların elinde kaldı. Şakir, sen git, uşaklarla postu yoklar. Sendeki... Malgaranı kaytarırsınız. Adamlarsa koruya bilmirsiniz. Bugün benim ermitim. Sabah bu her birinizin başına gelebilir. Kerim hardadı. He? Kerim hardadı. Sizin hiç haberiniz yoktu ki hardadı. Ne oldu ona? Bu ne vakte kadar devam edecek? Ah, onun ne ölüsünden, ne de dirisinden haberim yoktu. Doğrudan öyle fikirleşsen ki... ...biz hiç ne eləmirik. Hələlik... ...heç ne deyə bilmərəm. Biz onu bilirəm ki... ...Kərimi hardasa gizlədirlər. Yenə də sənə deyirəm. Girovları değiştirmeliyiz. Ali kişi, Ali kişi yalvarırım sana, değişirsen ne inirsen kurtar onu. Vahit ses takmış. O da danışıklar aparır. Ahı Kerim, bize de aziz. Demedim ancak sen dedi. Sen. Thank you.
Yaxşı, bərəkətli torpaqdır. Əllərim torpaq üçün darıxmışdı. Mən kiməm axı? Mən də sənin ərin kimi, adi bir kəndli. Ana, dedə, mən də sulamaq istəyirəm. Ay, biz paltarını istədərsən. Mənim də üç uşağım var. Elə sinkilər yaşlı. Görürsən, onlar mənsiz nə edirlər? Mənə onlarsız çətin olduğu kimi, yəqin onlara da çətindir. Bəs bunlar? Bunlar asandı. Bunların ataları əzab çəkmir. Necə dözür? Sizinkilər orada nə fikirləşir? Məyər onların balaları yoxdur? Ürəyim çəkməzdi. Bu da gedir. Xahiş eləyirəm, işığa hələlik söndürəm. İcazə versən, özüm söndürürəm. Necə deyim? Gec yatıb tez durmağa vərdiş eləmişəm. Kənd yeri, evin işi çox, vaxtı az olur. Çox yanıqlı səsdir. Ürəkdən oxuyur. Mən sizin musiqini, mağları çox sevirəm. Bazar günləri saat 1-də muğam konsertinə qulaq asmaq üçün Bakı radiosunu açardım. Elə bilirsiniz, tək mən? Yox. Bütün kəndimiz həmən vaxt Bakıya qulaq asardı. Yəqin evdəkilər indi də qulaq asırlar.
Dünya malı dünyada qalasıdır. Eşidirsən? Bax, nə işin oldu? Nə belə xahişin oldu, başın ölməyib. Hamısı ma deyərsən. İndi bilirəm sənin vəziyyətin çətindir. Üç uşaq, özün tək. Bir kiloda deyilir. O zadla qayırır. O erməni, dığa köpək oğlu. Az önündəkini deyirəm dana. 6-5 vurmur. Köpək oğlu. Torpaq istəyirlər. Sən ölsən də hövsələ var. Mən olsaydım, onu çoxdan salıb təfiyimin altına cığramışdım. Dədəmin dərdini istəmirsiniz. Canımın azabını istəmirsiniz, köpək uşağı. Bir şişə də yağ ver. Verəcəm, verəcəm, darıxma. Gəmdə oturub gəmişinə dava eləyən dığa köpək uşağı onun ağzını bağla. Ala. Bu da sənin yağın. Nə qədər verməliyəm? Az heç nə qədər. Dünyanın axırıdır. Nə olub az? Vəziyyət ağırdır, hamımız bir-birimizə yatmalıyıq. Qoy sumkaya. Az qoy sumkaya dedim, sağ ərin qaydandan sonra verərsən borcu. Qazandığım ölmədə, bəsit dirmədə. Nağayrım. Öynər o arvadın adı nə idi? Məriyyəm. Hə, onun ərinin də yasını mən verdim. O cümə axşamısını ye. Belə keyfin istəyən yas verdim. Deyim sağ belə qənfit nə qədər, çay nə qədər, qənfit nə qədər. Nə qədər verməliyəm? Allah onu sənin uşaqlarının üstünə əski eləməsin. Belə bir balıncda belə qaryasız, balalarında toyun görsün. Qoy ki, bir aparadan balasın. Bəri bax, buraya el. Buraya el. Açı sumkayı görüm. Açı onu görüm. Az aç şeyi aç, Allah bilir nə vaxtı balaların qənfet yemir bala. Yıxdı məni bu kasıf küsü, bu yetim yüsür. Az Bahar, səhərdən sən orada başı nə sürtürsən? Bir qutu sigara içir. Az biraz əldən... Yox, iki qutu. ...20 manat verəcəksən. Ver bura! Qaytar gömürəm! Tez ol, ver bura! Döyüləcəksən! Niyə dalaşırsınız? Uşaqda nə istəyirsən? Nəyi bölə bilmirsiniz? Qoy ona qaytarsın. Yoxsa əlindən alıb sındıracaq. Başa düşdün? Ala bilirsən al. O bunu mənə düzəldi. Sənə düzəltməkdir ki. Heç kimə verməyəcəm. Mənimdir. Onun heç nəyə bizə lazım deyil. Tulla onu. Yox, deyən. Qoy atam gəlsin, hamısını ona deyəcəm. Bu oyuncaqdır da. Dur, apara! Dur, demirəm! Dəymə, qoy qalsın, özüm apararam. Xalçalar ağırdır. Uşaqlara çətin olar. Yağış da yağa bilər. Otağa var. Thank you.
Soma! Ay Soma! Bir bari bak, sana sözüm var. Niye orada dayanmışsan? Keç içeri. Yok yok, bir dakikaya gelmişim. Mezar kala, mezar kala geldi. Canım! Sana şirinlik getirmişim, al. Çok sağ ol. Hiç yaxşı olmadı, eve gelmişsen içeri keçmişsin. Allah koysa Kerim gelen de gelerek, koyun kesip kebap ederek. Bak onda oturarız. Allah koysa. Bilirsin Asona, hiç bilmirəm necə deyim. Neçə illərdir bir yerdə yaşayırıq, yaxın qonşuyuq. Sizi özümə doğma bilirəm. Heç nə demək lazım deyil, mən hər şeyi başa düşürəm. Yox, yox, sən qulaq as. Özün yaxşı bilirsən ki, biz yarım ildir bu toya hazırlaşırıq. Valla, cəmaatı çağırmışıq, indi neyiniyək? Xeyr, işi yubatmazlar, aksaqqallarımız belə deyib. Odur ki, Allah cavanları xoşbəxt eləsin. Oğlun yaxşı oğuldu, gözəldi, həyat yoldaş seçib özünə. Allah onları xoşbəxt eləsin. Çox sağ ol, Asona. Mən səndən xeyir dua almamış, toy eləmək istəmirdim sona. Allah qoysa, Kərim gələr, yığışarıq. Xeyirli olsun Mənzər bacı. Cavanlara da səmimi qəlbdən xoşbəxtlik arzuladım. Balalarından görəsən sona. Vaxtında yağlamaq lazımdır. Mənim də evdə bu cür tüfəngim var. Tüfəng qulluğu sevir. Tüfəngi tez-tez silmək lazımdır. Eybi yox. Sahibi qaydar, hər şeyi də qaydasına salar. Kalsalar çarpmanın altına yığanda tüfəngi de orada gördüm. Gedim qalan kalsaları da getirin. Birden yağış yağdı.
Bundan da yaxşısı olacaq mənim. Görün koşa qaryası. Çok sağ ol. Sağ ol oğlum, aferin əsil kişisən. Kəs səsini, sən nə cürətlə onu oğlum deyirsən? Onu oğlum demə, mənim oğlumun atası var. Eşidirsən onu oğlum demə, ehtiyarın yoxdur. Onun atası var, eşidirsən onun atası sağdır. Onu oğlum demə, sən kimsən axı, sən kimsən? Thank you.
Ona ne olur? Sağdı. Sağlamaz. Sağ ol, ha. Sağdı. Allah dualarımı işitti. Allah onu salamat kaytar. Onlar Kerim'e göre pul isteyirler. Pul versek bırakırlar onu. Bəs sizin girov necə olsun? Dəyişməyəcəyik. Ancaq pul istəyirlər. Çoxlu pul. Nə qədər? 100 min. 100 min? Mən də o qədər pulardım. Əgər hər şeyi, evimi, xalçalarımı satsam da 100 min yığa bilmərəm. 100 min dollar. O nədir? Amerika pulu. Mən də Amerika pulu nə gəzir? Bizim kənddə Amerika pulunu tanıyan yoxdur. Qoyan da biz də girovumuzu sataq. Olsun, mən o ermənini öldürəcəm. Onlar puldan başqa heç nə maraqlandırmır. Mən hələ əvvəl nə qədər pul istədiklərini sənə deməmişəm. Belə çıxır ki, bacarmırsınız. Dəyişə bilmirsiniz. $10 belə də çatdırın. Qoy onun ailəsi onlara Amerika pulu versin ki, mən o ermənini sağ salamat qaytarım. Yoxsa... Mən o ermənini öldürəcəm. Özüm öldürəcəm. Bəs salam. Yenlət, yenlət da. Yenlət, qorxmuram, yenlət. Dördən yenlət. Qorxmursan? Yox. Yorulmadı. Gel Elif altuya, sen şagird ol Mehmet'im, bir de gülüm ah. Yenler, yenler yandın yenler. Bebek. Ben kurtmuram, kurtmuram. Bir de gülüm ah, iyi keser kukla, yoksa seninle. Danışlarım. Yenlet, dayanma be. Yenlet de, niye diyandın? Baltanı getir. Tez ol. Ne
Mahmud'un da yakşı sesi var idi. Bu yerlerde bir toy onsuz geçmezdi. Asıl hanendeydi rahmetli. Yıkılma, dur! Köpek şalı!
Allah'a mahul beyan eşşemes ve lgamer bi kısmet ve nedm ve şeder yedudan ve semâh rafa'ta ve ba'zel mizan Allah tatlı ve fil mizan السماوات والأرض كل يوم هو في الشان فبأي آلاء ربكما تكذبان سنفرغ لكم أيها الثقلان فبأي آلاء ربكما تكذبان يا معشر الجن والإنس إن استطعتم أن تنفروا Büyük Kadir Allah, Kerim'i sağ salamat evine qaytar. Özün bilirsin ki necə möhkəm mehriban ailəmiz var. Onu başsız qoyma. Ay Allah, sen böyüksən. Sen her şeyi bilir, her şeyi görürsün. Yalvarırım sen, eşit beni. Qaytar. Qaytar bu kişinin evinə ki, mən də öz evimə qayıda bilim. Səndən, hər şeyin biləndən nə gizlədim. Ölmək istəmirəm, istəmirəm balalarım atasız böyüsün. İstəmirəm heç kimin balası atasız böyüsün. Keçmədim günahımla, bağışın mənim avamlığımı. Bacardığım kimi dua eləyirəm, yalvarıram sənə, qaytar kərimi. Yaralı, şikəst olsa sağaltarım, yaxşı bağırım, tək o bizimlə olsun. İlahi, nə haqqanların dökülməsinə razı olma. Bu qırğınların səbəbkarlarını, günahkarlarını öz cəzasına çatdır. Tək evlərimizdə balalarımız üçün sakit deyən məmalıq olsun. Tək onlara ateşin ölümlərin, bədbəxliyin olmadığı bir dünyada boya başa çatsınlar. Tək zorakılı, günahsız insanların ölümü olmasın. Yarın. Əvvəlki, sakit həyatımızı bizə qaytar. Tək balalarımız sağlam, xoşbəxt olsunlar. İlahi, bizə bala toyu, nəvə görməyi qismət elə. Ya Qadir Allah, torpağımıza, evimizə əminamanlıq göndər. İlahi. Əminamanlıq, səadət göndər. Amin. Ya Allah. Amin.
Kerim. Artık yoktu. Onu öldürdü. Kerim'in kanını yerde koyacağız. Getir onu bura. Şıxan Zibil oğlu Zibil. Çok koy oğlu. Canım çatı. Öldüreceğim onu. Öldüreceğim. Öldüreceğim onu. Dayan. Bırak beni öldüreceğim. Dayan. Öldüreceğim. Öldüreceğim onu. Öldüreceğim. Öldüreceğim onu. Silahsız adamı öldürmek kişiye yaraşmaz. Esir kişi düşmanını dövüşte öldürmeldi. Sen indi bizim evimizde yekâne kişisin. Unsuz öldüreceğim. O ölmelidir. Vesselam. Biz meydler değişebiliriz. Sen bunu yaxşı təmizləmsən? Açılmaya bilər? Bunu mənə Kərim öyrədib. Kərim yaxşı ovçu. Oğlum. Doldur. İstəmirəm evimdə düşmən qanı tökülsün. Düş qabağıma. Mən düşmən deyiləm. Dedim ki, sənə düş qabağıma.
Bağışla beni. Bağışla bizi. Senin erinin ölümünde benim günahım yoktu. Ama bütün bu hadiselerde benim de taksirim var. Ben öldürmeye hakkım var. Allah seni bağışlar. Bağışlar. Git.
Oh,